Salam hörmətli izləyicilər. Həftəlik gömrük xəbərləri ilə qarşınızdayıq. Braziliya Federal Gəlirlər Xidmətinin Gömrük Administrasiyasının rəhbəri Fabiano Coelho Azərbaycana səfərə gəlib. Dövlət Gömrük Komitəsində Braziliya Gömrük Xidmətinin rəhbəri Fabiano Coelho ilə keçirilən görüşdə ikitərəfli əməkdaşlığın institusional əsaslarının möhkəmləndirilməsi və gələcək fəaliyyət istiqamətlərinin müəyyən edilməsi məqsədi ilə Azərbaycan və Braziliya gömrük xidmətləri arasında 2026-cı il üzrə birgə gömrük əməkdaşlığı planı imzalanıb. Azərbaycana səfəri çərçivəsində Braziliya Federal Gəlirlər Xidmətinin Gömrük Administrasiyasının rəhbəri Fabiano Coelho Heydər Əliyev mərkəzini ziyarət edib. Qonağa ümummilli lider Heydər Əliyevin həyat və fəaliyyəti, eyni zamanda mərkəzin fəaliyyət istiqamətləri barədə ətraflı məlumat verilib. Fabiano Coelho səfəri çərçivəsində Ələt Azad İqtisadi Zonasında, Sumqayıt Texnologiyalar Parkında, Bakı Baş Gömrük İdarəsində, Sumqayıt Gömrük İdarəsində, Xaçmaz Gömrük İdarəsinin Xanoba Gömrük Postunda, Dövlət Gömrük Komitəsinin Akademiyasında, Dövlət Gömrük Komitəsinin Kinoloji Mərkəzində və səlahiyyətli iqtisadi operator statusuna malik Food City Agroparkında olub. Burada müasir gömrük rəsmiləşdirilməsi prosesləri və rəqəmsal xidmətlər barədə xüsusi təqdimatlarla qonağa ətraflı məlumatlar verilib, gömrük əməliyyatları əyani şəkildə izlənilib. Azərbaycan və Braziliya gömrük xidməti əməkdaşları arasında onlayn görüş keçirilib. Görüşdə iki ölkənin gömrük orqanları arasında əməkdaşlığın gücləndirilməsi, elektron ticarət və gömrük risklərinin idarə olunması, ixrac prosedurları və əvvəlcədən elektron məlumat mübadiləsi, gömrük rəsmiləşdirilməsindən sonraki audit, gömrüyün hüquq mühafizə fəaliyyətinə dair və digər məsələlərlə bağlı müzakirələr aparılıb. İran İslam Respublikasının Biləsuvar şəhərində Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin sədri Gömrük Xidməti General-Polkovniki Şahin Bağrovun və İran İslam Respublikası İqtisadiyyat və Maliyyə Nazirinin müavini, İran Gömrük Administrasiyasının rəhbəri Forud Asqarinin rəhbərlik etdiyi nümayəndə heyətləri arasında görüş keçirilib. Görüş zamanı praktik əməkdaşlıq imkanları əsasında nəqliyyat vasitələrinin keçid məntəqələrindən sinxron buraxılması, eləcə də operativlik və gələcək əməkdaşlığın əlaqələndirilmiş şəkildə inkişaf etdirilməsi məsələləri üzrə fikir mübadiləsi aparılıb. Özbəkistan Respublikasının Daşkənd şəhərində BMT-nin Narkotiklər və Cinayətkarlıq üzrə İdarəsinin və Ümumdünya Gömrük Təşkilatının sərnişin və yük daşımalarına nəzarət qlobal proqramı çərçivəsində 11-ci siyasi səviyyəli regionlararası iclas öz işinə başlayıb. İclasda Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin nümayəndə heyətinin rəhbəri, komitə sədrinin müavini Güloğlan Muradlı çıxış edərək Azərbaycan gömrüyünün beynəlxalq ticarət təchizat zəncirinin təhlükəsizliyinin təmin edilməsi sahəsindəki səyləri, o cümlədən narkotiklərin və digər hüquq pozma predmetlərinin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətindəki fəaliyyəti barədə məlumat verib. Həftəlik icmalımız bununla yekunlaşır. Diqqətiniz üçün təşəkkür edirik.